Allah'ım, sənə xatir oruç tutdum və sənin verdiyin ruzi ilə iftar edirəm. Ey aləmlərin Rəbbi, bizdən orucumuzu qəbul et. Allah'ım, sən mərhəmətlisən. Allah'ım, sən bağışlayansan. Biz günahkar bəndəyik. Allah'ım, əgər sən bizi bağışlamasan, biz səndən başqa hansı qapıya gidək ki, o qapıda bizi bağışlasınlar. O qapılar ki, minnət qoyar, sən minnət qoymarsan. Allah'ım, sən atadan, anadan mehribansan. İlahi, bizim tutduğumuz oruzları bizdən qəbul et. Ey atadan, anadan, mərhəmətli və mehriban olan Allah'ım. Allah'ım, sənin gözəl adlarından biri Əsmaülhüsna, gözəl adlarından biri Rəhmandır. Sən bu dünyada kafirə də rəhm eləyirsən. Bu dünyada Allah'ım səni tanıyanı da, tanımayanı da, bütpərəstə də, əqidəsindən asılı olmayan insanlara ruzi verirsən. Çünki sən yaratmışsan. Dərsindən, irqindən, irsindən asılı olmayaraq sən yarattın ya Rabbim. Ruzi verən sənsən. Amma sənin bir rəhim sifətin var. Sən yalnız inananlara ahirətdə rəhm edəcəksən. Allahım, izzət və cəlalımın xatirinə and verirəm. Allahım, bizə bu dünyada və ahirətdə öz rəhmətindən ayrı salma. Sən həqiqətən mehribansan. Əgər sən bizə danışıq qabiliyyəti, danışıq və nitq mədəniyyətin, görmə qabiliyyətin, eşitmə duyğu və hisslərimizi verməsən, ol deməsən olmaz ya Rabbim. Allahım, bu verdiyin nimətlər bizdən alma. Biz səndən göz istəmədiyi verdin. Biz səndən bədən üzvləri istəmədiyi verdin. İstəsək görsən nələr verərdin bizə. Ya Rabbim, istədiyimiz və istəmədiyimiz, bəlkə də dilimizdən, ürəyimizdən deyə bilməyən nimətləri Allahım bizə lütf eləmisən, onları bizdən alma ya Rabbim. Şəhidlərimizə rəhmət elə ya Rabbim. Ata, ana, boynumuzda haqq qoyub dünyadan gedənlərə rəhmət elə. Canlı-canlı bizi izləyən dünyanın hər yerindən bilirəm yazırsınız. Yazırsınız, aminlərə bilirəm, qoşulursunuz, görürəm. Amma ehtiyacı olanlar var, maddi, mənəvi, övlad olmayanlar var. Ya Rabbəl aləmin, özün Quranda vədə vermisən, məni çağırın, mən də sizin dualarınızı qəbul eləyim. Allahım, səni çağırırıq. Səndən başqa bir yaradan yoxdur ki, biz o qapıya gedək. Ya Rabbim, sən qulu qapından qovmarsan, qulu qapıdan qovmarsan, rəhm eləyərsən, onu qiymətləndirərsən. Çünki biz sizi, səni Allah kimi tanıyırıq. Sən bizi bir qul kimi tanıyırsan. Ya Rabbim, bu qulluqdan bizi məhrum etmə.